Ulduz işte budur. Ulduz. Şehriyar bir şey fikirler. Hakan. Ben fikirleşmeye hiç şey kalmadı. Sen her şeyi... Ama sen de parmağın insanı oldu. İşini yoktu. Tamam okey. Uşaklar. Arabada... He okey. Hal hazırda bizden şükür. Zami sükan arkasındadır. Şehriyar'dır, Hakan'dır. Demek belem. Mən evi adətən İstanbulda özüm təmizləyirəm. Çünki balaca kvadratdır. Yəni özüm ki susqam bəs eləyirəm. Bir də deyirəm. Bəs. Yaxşı danışın. Hə görsən nə deyirəm. Deməli uşaqlar, evi arba çağırmışam. Özbəkistanlı çıxıb. Deyən deyirəm buna göstərib. Əlimə də keçdi sənə bəs et. Qoydum onu. Bu dedi ki, aa siz şarkıcısınız. Dedim ki, evet ama bunun hiçbir ilgisi yoktu. Ben sen kimi adamam. Karıcı evi göster. O gelince o gelince 3 otağı temizlemişim. Kalıp 2 otağı temizlemesin. Onu da biz gene biz temizleyelim. Diyan. Dedi ki aa ben de okumak istiyorum. Arzu muydu? Mənə deyirlər ki, get o səsdən konservatoriya bitirmişəm. Ay tut gəldi, ay vur gəlsin, ay sal gəlsin. Diyan, Diyan. Ay Hakan. Mən deyirəm ki, ay xanım, nə istəyirsiniz həyatda eləyin. Ürəyiniz nə istəyir? Ay cəmat, inanmayacaqsınız. Pastili düzəldirdi. Atdı belə pastili zad ortaya. Hər şey qoydu. Pilisos ortada, hər şey dedi ki, siz doğru söylüyorsunuz. Ben atıyorum bu işi. Lanet olsun. Şuan rəhlində qaldığım bunu da 150 TL deyib. Klinus 200 vermişəm ki, uşaqlıq xatırı ləmbadır, pis oluram elə şeyə. 200-ü də.